Yay mövsümü ilə bağlı bəzi işbazlar tərəfindən turizm sahəsində vətəndaşların etibarından sui-istifadə etməklə dələduzluq halları müşahidə olunur. Həmin işbazlar turpaket və aviabilet almaq məqsədi ilə müraciət edən vətəndaşların pulunu mənimsəyirlər. Bu sferada kibercinayətkarlıq faktı da danılmazdır. Belə ki, tanınmış tur şirkətlərinin sayt interfeysini yaratmaqla vətəndaşlara ucuz qiymətə turpaketlər təklif olunur. Şirinlikləndirici vədə alınıb linkə daxil olaraq bank kartı məlumatlarını yazdıqda isə hesabdakı vəsait sıfırlanır. Tanınmış turizm şirkətlərinin adlarını hallandırırlar, o adından bəzən onların da loqolarını və s. oğurluq şəkilində özlərinə istifadə edərək insanların inamlarından istifadə edib bu cür turların təşkilinlə bağlı, ucuz turlar təşkilinlə bağlı insanları aldadaraq pullarını mənimsəmiş olurlar. Şəxsi aldadaraq pulunu əldə etmək dələduzluq cinayətinin tərkibini yaradır. 500 manatdan 5000 manata qədərdirsə həmin aldadılaraq əldə edilmiş əmlak, bu halda 1000 manatdan 2000 manata qədər miqdarda cərimə və ya 2 il müddətə azaddan məhrum etmə ilə cəzalandırılır. Təşəkkül dəstə tərəfindən törədilirsə və ya küllü miqdarda ziyan vurmaqla törədilirsə, bu halda həmin şəxsi və ya şəxsləri 5 ildən 10 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulmuşdur. Ekspertlər belə dələduzluq əməllərinin qurbanına çevrilməmək üçün son dərəcə diqqətli olmağı tövsiyə edirlər. Həddindən artıq ucuz və qaynar tur adından təkliflər qarşısına çıxırsa, bunu mütləq dəqiqləşdirməyə tələsin. Tez bir zamanda sizdən ödəniş tələb olunursa, son yerdir və s. buna əsla belə deyək də, şirniklənib hər hansı bir ödəniş həyata keçirmək yol verilməzdir. Buna ən yaxşı halda araşdırmaq lazımdır. Daha yaxşı olar ki, ofislərini ziyarət edib, yerində tanış olub baxasınız. Daxil İşlər Nazirliyi də vətəndaşların diqqətinə çatdırır ki, turpaket almazdan əvvəl mütləq araşdırma aparsınlar, şübhəli linklərə daxil olmasınlar, dələduzluqla üzləşdikləri təqdirdə isə mütləq polis orqanlarına müraciət etsinlər. Orxan Aslan, APA TV.